Çərşənbə axşamıdır. O ki, qaldı qonaqlarımı sizə təqdim edirəm. Bugün qonaqlarım həkim ekspert sifətində həkim gastroenteroloq Rüxsarə Quliyeva. Xoş gəlmişsiniz Rüxsarə xanım. Həkim fitoterapevt Ulduz xanım Hüseynova və Herbaflora şirkətinin nümayəndəsi həkim Füzuli Hüseynov. Fitomenimiz Mansur Muradov da öz işindədir, hazırlayır. Nəsə burada artıq hazırlıq gedir və birazdan indi onunla da danışacağıq. O barədə o ki qaldı bizim telefonumuzda. Telefonumuz 492 80 54 və 69 74 SMS ünvanımız açıqdır. Buyurun bizə zəng vurun. Xatırladıram ki, əgər zəng vurub bizə kimsə telefonumuza düşə bilmirsə, o zaman mütləq dərəcədə 69 74-də SMS-ləri ünvanlayın. Mən isə xatırladıram ki, demək, bizim SMS-lərimiz kifayət qədər bugün çoxdur. Mən də çalışacağım onları bir balaca sürətləndirim. Belə bir SMS-imiz var. Salam, mənim böyrəyimdə kista və iltihab var. Xahiş edirəm ona qarşı məsləhət verəsiniz. Yəni, belə SMS demək olar ki, çoxdur. Kistalar, böyrəyimdə iltihab var, böyrəyimdə duz var, böyrəyimdə... Yəni, belə SMS-lər olduqca çoxdur. Mən istəyərdim belə, Rüxsarə xanım, bunu ilə başlayaq söhbətimizi və söhbətimizi sonra görək necə davam edəyik. Buyurun. Təşəkkür edirəm Fikrət müəllim. Demək, xəstəmizin, tamaşaçımızın böyrəyində kista var. Kistalar mənşə etibarilə müxtəlif olurlar. Yəni, onlar mayeli kistalardan tutmuş, tərkib etibarilə çox müxtəlif növ kistalara qədər ola bilər. Mayeli kistalar proqnostik cəhətcə, yəni nəticə etibarilə ən, belə desək, xoş gedişli bir kistalardır. Onları izləmək lazımdır. Əgər həcmcə böyümürlərsə, qorxuya ehtiyac yoxdur. Sadəcə dinamik olaraq ultrasəs müayinəsi vasitəsilə vaxtaşırı bu kistaların böyüyüb böyümədiyini izləmək lazımdır. O ki, qaldı böyrəyində iltihab var. İltihaba qarşı təbii ki, müalicə eləmək lazımdır. Böyrəyin iltihabına qarşı müalicə eləmək lazımdır. Orada iltihab da iltihab deyəndə bilmirik nəyi nəzərdə tutur. Belə başa düşürəm ki, bəlkə piyolinefriti nəzərdə tutur. Yəni, böyrək ləyənlərinin iltihabını konservativ vasitələrlə də müalicə oluna bilər, xalq təbabətinə də müraciət eləyə bilər. Yəni, el arasından bildiyimiz kimi qarğıdalı saçağı, itburnu dəmləməsi, cəfəri otunun dəmləməsi... Güman edirəm, indi Ulduz xanım deyəcək bu barədə. Buyuruz Ulduz xanım. Təşəkkür edirəm Rüxsarə xanım. Buyuruz Ulduz xanım. Kistalar olur, yəni təcrübəmizdən görmüşük ki, əriyənin də olur, əriməyəndə. Bəzən olur, yəni çox müvəffəqiyyətlə gedir. Əsas orada istifadə edirik nədən? Dəmirotu şirəsindən istifadə edirik kistaları əritmək üçün. Əlbəttə, böyrəyə aid müalicə ilə birlikdə, yəni böyrəyə iltihaba qarşı bitki yığımı da veririk və bununla bərabər damcı-damcı ya dəmirotu şirəsi içilir, badyan cöfəri bəzən istifadə olunur. İsland moxu çox gözəl nəticə verir, həm iltihabı götürür, onu da bir damcıdan 10 damcı qədər qaldırmaq lazımdır, 10 damcı gündə 3 dəfə. Yəni, uzun müddət, 5-6 ay müddətində içmək lazımdır, ərimə ehtimalı var. Təşəkkür edirəm. Füzuli müəllim, buyuruz. Sağ olun. Deməli, son illər böyrək xəstəliklərində dərman bitkilərinin rolu çox artmışdır. Və bu, eyni zamanda bizdə də, bu özünü Azərbaycanda da böyrək xəstəliklərinin müalicəsində dərman bitkilərlə müalicəyə çox böyük üstünlük verilir. Böyrəyin iltihabı xəstəlikləri üçün Herbaflora firmasında böyrək üçün çay istehsal olunur və bu filtr paketlərdə, dozalanmış filtr paketlərdə istehsal olunur və bu paketlərdən ikisini səhər, ikisini günorta, ikisini axşam olmaq şərtilə yeməkdən əvvəlcə daxilə qəbul olunur. Və bundan əlavə böyrəyin kistalarında yaxşı təsir göstərir qazotunun qatı dəmləməsi. Təxminən 15% qazotunun dəmləməsi böyrək kistalarında yaxşı effekt göstərir və eyni zamanda qadın xəstəliklərində də kistalarda bu yaxşı effekt göstərir. Və bir də Urotea adında çay istehsal olunur ki, və bu Urotea çayından da, bu da filtr paketdə dozalanmış formadadır və bundan da istifadə edə bilərlər. Təşəkkür edirəm. Füzuli müəllim, bir də belə bir şey deyirlər ki, adətən deyirlər ki, belə olur ki, məsələn, anadan gəlmə də böyrək kistaları olur və bu heç çox zaman əziyyət də vermir və sadəcə olaraq ona toxunmaq da lazımdır. Bu nə dərəcədə yəni doğrudur? Ola bilir ki, məsələn, bəzi vaxt ola bilir ki, böyrəyin atrofiyası da ola bilir ki, məsələn, xəstə var ki, bir böyrəyi işləmir, atrofiya olub, büzüşüb qalıb və həmin vəziyyətdə də heç bir problem olmur. Məsələn, ola bilir 30 yaşında, 40 yaşında təsadüfən oziyə düşür, renginə düşür, görür ki, bunun böyrəyin bir işləmir. Yəni, elə hallar da ola biləndə yaxşı olar ki, sonra müdaxilə eləməsinlər və çünki bu müdaxilə
əks təsir də göstərə bilər. Yəni şikayəti yoxdursa buna müdaxilə olunmur. Atrofiyalaşır, sadəcə olaraq bir toxuma kimi qalır orada. Təşəkkür edirəm, çox sağ olun. Sağ olun. Ümumiyyətlə, böyrək xəstəliklərində hələ başlamamışdan qabaq, böyrək xəstəliyi başlamamışdan qabaq, həkimlər həmişə bunu məsləhət görürlər ki, böyrəyin qaydına qalmaq. Yəni, birinci növbədə yaxşı bir el məsələ var. Bütün ehtiyacları vaxtında ödəmək məsələsi var. Bütün ehtiyacları. Yəni, insan tutaq ki, sima aktını biraz gecikdirəndə bu sonradan silik turşusunun qana keçməsinə səbəb olur, sonradan podaqraya səbəb olur və s. Və yaxud da ki, görürsünüz ki, börək iltihablaşır, fikir vermirik ki, börək soyuq dəyib, boşa verək, bir görürsən ki, yavaş-yavaş orada duzlaşma və yaxud da ki, müxtəlif fəsadlar törənir ki, bu fəsadlar da sonradan daşlara çevrilir, nə bilim, müxtəlif fəsadlara çevrilir ki, biz də hətta böyrəyi itirmək belə təhlükəsi qarşısında qalırıq. Nəticə etibarilə yalnız sonradan buna əhəmiyyət veririk. Ona görə də birinci növbədə nə etmək lazımdır? Profilaktika məqsədi ilə ən azı, heç olmasa ildə bir dəfə də olmuş olsa, həkimlərin dediyi o qarğıdalı saçağı, it burnu, sonra cəfəridən daim sistematik istifadə eləmək lazımdır. Limondan istifadə eləmək lazımdır. O turşular ki, daşları ərdə bilirlər, bu turşulardan istifadə eləmək lazımdır. Belə ki, daşların da mənşəyi ayrı olduğundan bəzən müxtəlif maddələr müxtəlif cür təsir göstərə bilir. Ona görə də yemək məsələsinə fikir vermək lazımdır. Yəni, qidada rasionu müxtəlif cür eləmək lazımdır. Çeşiddir. Tutaq ki, 50% əgər siz ət məhsulları və s. yeyirsinizsə, o zaman bunun 50%-i meyvə və tərəvəzlərdən ibarət olmalıdır. Və ikinci, ən əsas, əslində qalanda birinci məsələ, hərəkətlilik. Hərəkətlilik. Böyrək xəstəliklərində birinci növbədə hərəkətsizlik, məsələn, xüsusən sürücülərdə, sonra kompüter qarşısında oturan insanlarda və s. də görürsən ki, sonradan böyrək xəstəlikləri baş verir və bu zamanda yenə də məsləhət görülür ki, hərəkət edilsin, müxtəlif gimnast hərəkətləri və bəzən xüsusi həkimlər var ki, bu təmrinləri də fikirləşib tapıblar. Və belə bir halda mən məsləhət görərdim, Herbaflora şirkətinin fitanat limonadları da var ki, bu limonadlardan ən yaxşısı da məsələn itburnudur. İtburnunun C vitamini ilə zəngin olduğunu nəzərə alsaq və böyrək iltihablarında əvvəlsiz bir məhsul olduğunu nəzərə alsaq, o zaman güman edirəm ki, itburnu limonadından istifadə eləsəz daim yaxşı olar. Belə ki, mən də xoşlayıram bu limonadı. Deməli, bütün marketlərdə satılan bu fitanat limonadları Azərbaycanın hər yerinə artıq yayılıb və yeganə istehsalçı da Herbaflora şirkətidir. Ona görə də Herbaflora şirkətinin marketlərə girərkən fitanat limonadlarını soruşun. Qaldı ki, bizim telefonumuz 492 80 54 69 74 SMS ünvanımız açıqdır. Bu arada isə biz reklamlara ayrılırıq qısa fasilədən sonra. Üzr istəyirəm, görünür ki, reklamların vaxtı. Telefon var. Alo. Salam. Salam. Həkimlərimizi salamlayıram. Mən də sizi salamlayıram. Mənim bir sualım var ki, bir aya yaxındır ki, mənim ayaqlarım şişir. Sidiyə qırıq-qırıq çıxıram. 35 yaşım var. Mən neyiniyə bilərəm həkim? Xanım, siz hansı müayinədən keçmişsiniz? Dərmanlar müalicə eləşdirmişəm, heç birinin xeyri yox, olmuyor. Bir aya yaxındır ki, mən bu keçmişəm də bu ayaqlarım şişdi. Yox, siz dərman, bir dəqiqə, mənim xanım, vaxtımızı nəzərə alın, xahiş edirəm, mənim sualıma cavab verin. Demək, siz dərmanı öz başına dərman müalicəsi eləmişsiniz, yoxsa Xeyr, həkim məsləhəti ilə. Həkim məsləhəti ilə və daimi o müayinəni təyin ediblər ki, sizdə xəstəlik nədir? Böyrəyim yaxşı işləmir. Böyrəyiniz yaxşı işləmir. Olur, sualınız var. Parmaq basanda izi qalırmı? Diaqnozu nə olur? Diaqnoz nə olub, xanım? Diaqnoz valla biraz təzyiqim də var. Yox, diaqnoz nə olub? Son anda diaqnoz nə dedilər sizə, xanım? Böyrəyim xəstədir, yaxşı süzmür. Böyrək yaxşı süzmür, yəni xanım diaqnozu deyə bilir. Buyuruz. Çox ehtimal ki, xanımın təkcə böyrəkləri xəstə deyil, onun qan dövranı ilə bağlı, təzyiq də deyəsən deyildi, qan təzyiqi var. Qan dövranı ilə bağlı, hətta ola bilər ki, digər orqanları ilə bağlı şikayətləri var. Heç də sidiyə az getmək, özünün dediyi kimi çırtım-çırtım getmək, heç də həmişə böyrək xəstəliyinin əlaməti olmur. Xanım mütləq ürək qan damar sistemini, daxili orqanları birinci növbədə qaraciyəri və bəzən isə dayaq hərəkət sistemi dediyimiz, yəni ətraflarını Doppler müayinəsi eləməlidir, damarlarını müayinədən keçirməlidir, araşdırmalıdır. Və xanıma demək istəyirəm ki, əgər o
problemin nədən qaynaqlandığını aşkara çıxartmasa, əziyyət çəkəcək. Vaxtı da, zəhməti də, xərci də havaya gedəcək. Dəqiqləşdirmək lazımdır. Təşəkkür edirəm. Ulduz xanım. Bitki deyə bilərəm. Yəni böyrəyində o süzmə problemi var. Böyrəyi ciddi yanaşmalıdır. Bundan istifadə etsin, amma yenə də mütləq o diaqnozu dəqiqləşməlidir. Müalicəsi düzgün, Rüxsar xanım çox düzgün qeyd etdi ki, dəqiqləşdirilməlidir. Məsələn, öksə otu bitkisinin dəmləsini içsin. Yaxşı olar ki, öksə otu və ortosifon. Bu iki bitkinin demək, hərəsindən bir xörək qaşığı dəmləsini içsin. Bu həm orada böyrək qan dövranını bərpa eləyəcək, süzməni yaxşılaşdıracaq, bir də elə iltihabı da aradan götürür. Bir də yaxşı olardı ki, o İsland moxu, bayaq dediyim kimi iltihabı götürmək üçün, ondan da cövhərdən istifadə etsin. Yəni bir 20 gün bundan istifadə etsə, yaxşı. Təşəkkür edirəm. Füzuli doktor, buyurun. Deməli, çox güman ki, burada böyrək mənşəli ödəm ola bilir. Çünki böyrək mənşəli ödəmlər olanda ayaqlarda şişkinliklər də ola bilir. Amma həkim düz qeyd etdi ki, o diaqnozu mütləq bizim üçün vacib şərtdir. Çünki biz buradan diaqnoz qoysaq, ola bilər xəstəyə əlavə təsir ola bilər. Amma yenə də böyrəyin təmizləmək üçün, qaraciyərin təmizləmək üçün bitkilər deyə bilərik. Çünki bu bitkilərə sağlam adamlar da istifadə edə bilər və heç bir ziyanı yoxdur. Qatır quyruğu, məsələn, sidik qovucu kimi qatır quyruğu istifadə edə bilər, qarğıdalı saçağı istifadə edə bilər, it burnu istifadə edə bilər və yaxud da elə qatır quyruğu, qarğıdalı it burnu, çoban yastığı bunun birlikdə dəmləməsini də istifadə edə bilər. Və bir də Herbaflora firmasında sidik qovucu çay istehsal olunur ki, bundan da istifadə edə bilər. Həm iltihab əleyhinə təsir göstərir, həm də yığılmış suyu orqanizmdə xaricini sürətləndirir. Təşəkkür edirəm, çox sağ olun. Belə, əziz tamaşaçılar, mənimsə sizə xatırladacağım oldu ki, hər halda, bütün hallarda düzgün müayinə birinci növbədə sağlamlığın əsas rəhnidir. Yəni, ona görə ki, əgər müayinə düzgün aparılmayıbsa, diaqnoz düzgün qoyulmayıbsa, hansı indi xanımın dediyi kimi, nə qədər dərman qəbul eləsəz də, hər halda nəticəsi olmayacaq. Amma bir də xanıma məsləhət görərdim ki, hərdən elementar bir şey var. Məsələn, alma yemək. Çünki bu sidik turşusunun qandan xaric olması üçün ən yaxşı vasitələrdən biri. Yəni, qorxusuz filansız. Səhərlər heç olmasa 2 almanı yemək, bu həm mədə-bağırsaq sistemini təmizləyir, həm də böyrəklərin funksiyasını artırır. Belə, bizim SMS-lərimiz olduqca çoxdur. Mən bunu nəzərə alaraq biraz tez-tez danışıram. Onu siz də xahiş edirəm, nəzərə alasınız. Salam, mənim əl dırnaqlarımda qaralma gedir. Xahiş edirəm, bu haqda Şamaxıdan Lalə xanım yazır. Yəni, biz bilmirik, dırnaqlarında qaralma gedir, nə olan şeydir, nə mənada nə olan şeydir, niyə görə? Çünki bəzən ola bilir ki, hansısa bir travmadan ola bilir, bəzən ola bilir ki, ürəklə bağlı ola bilir ki, göyərir, qaralır və s. Ona görə şifahi bilmirəm, siz nə deyə bilərsiniz? Buyuruz. Bu kifayət qədər araşdırma tələb edən bir məsələdir, Fikrət müəllim. Olur ki, dırnaqların göbələk mənşəli müəyyən bir zədələnmələri olur ki, onda dırnağın rəngi qəhvəyi və yaxud qara rəngi ola bilir. Amma məsələ bununla qurtarmır. Ola bilir ki, məsələn, tamaşaçımız zərərli bir sahədə işləyir və yaxud müəyyən bir zəhərlərlə, zərərli maddələrlə uzun müddət xroniki olaraq kontaktda olur. Bu özünü dırnaqlarda qaralma şəklində göstərə bilər. Tək dırnaqlarda yox, çox şeylərdə müəyyən bir zəhərlənmələr var ki, dişlərdə qaralmaya səbəb ola bilir, qurğuşun və s. civə, o cümlədən dırnaqlarda səbəb ola bilər. Ondan sonra onun qan dövranından bağlı ola bilər. Birbaşa baxmaq lazımdır, o qaralma nə səviyyədə gedir. Ola bilər ki, dırnağın altında, məsələn, periferiyada durğunluq nəticəsində ürək qan damar sistemində problem var, o başqa cürə qaralmadır. Dırnağın özünü görmək lazımdır. Ondan sonra araşdırmaq olar. Kifayət qədər araşdırma tələb edən bir məsələdir. Əlavəniz var, yoxsa güman edirəm? Buyurun. Deməli, əgər dırnaq mənşəli göbələkdirsə, belə götürək ki, əgər bu xəstəlik vardırsa, deməli, bizim Herbaflora firmasında istehsal olunur, apteşni adi ramaşka istehsal olunur. Ancaq bir də var, Azərbaycan şəraitində bitir, ramaşka bitir, çoban yastığı böyük formada olur və bu apteşni ramaşka deyil. Bu daxilə qəbul olunması bu məsləhət deyil, amma xaricə qəbul olunması yaxşı təsir göstərir. Bu ramaşka. Kompres şəklində. Bəli, bu ramaşkaların qatı dəmləməsi olunur, dırnaqlar spirtlə təmizlənir və bunda hər gün təxminən 15-20 dəqiqə gündə 3 dəfə də olmaq şərti ilə saxlanılır. Təşəkkür edirəm. Burada SMS-lərdən biri də yenə də çox maraqlı sual verir. Yazır ki, döşümdə kistə var, bunun qorxusu var. Əslində qalanda hər şeyin qorxusu var və heç nəyində qorxusu yoxdur. Niyə görə?
Ona görə qorxusu var ki, əgər siz çox biganə yanaşacaqsınızsa hər hansı bir xəstəliyə, o sonradan fəsad verə bilər və yaxud da ki, ola bilər ki, heç fəsad verməyəcək bir şeydir. Siz bunu o qədər həyəcan keçirərsiniz, o qədər stres keçirirsiniz ki, gələcəkdə bu doğrudan da fəsad yaradar. Yəni, hər iki halda mənfi nəticə almaq olar. Ona görə də yaxşı olar ki, birinci növbədə müayinəyə gedəsiniz və həkim-ginekoloqa müraciət edəsiniz ki, bunun müayinəsi ilə məşğul olunsunuz. Salam, mənim çox ciddi qorxu problemim var. Çarəm tək sizədir. Məni psixoloji nə məsləhət verərdiniz? Burada bilmirəm, indi xanımdır, yoxsa kişidir, psixoloji problem. Buyuruz. Amma bu arada biz reklamlara ayrılırıq. Qısa fasilədən sonra elə bu sualı da cavablandırarıq. Çarə etildədir. Bu say Baksel'dən gəlir. Sayın nəticəsini reklamlardan sonra biləcəksiniz.